Paytaxtın Nizami rayonu ərazisində silsilə oğurluq hadisəsi qeydə alınıb. Naməlum şəxs 3 vətəndaşın mənzilindən pul, qızıl zinət və digər dəyərli əşyaları ələ keçirib. Nizami rayon polis idarəsinin 24-cü polis bölməsi əməkdaşlarının keçirdikləri tədbirlərlə hadisələri törədən əvvəllər dəfələrlə məhkum olunmuş Yalçın Səfərov saxlanılıb. Onun paytaxtın digər ərazilərində analoji cinayətlərdə əlinin olub-olmamasının müəyyən edilməsi istiqamətində araşdırmalar davam etdirilir. Sami Təşmov, Bugün TV.